Hisslərim söyləyibdi ürəklə sevmək necədir. Sevgim mənə göstərdi, yaşamla ölmək necədir. Sanırdım təmizdir eşq, bitməz olacaq əbədi. Eşqi tapdaq elədi, öyrətdi getmək necədir. Eşqin ağrısı da var, bunları görməsin sevən. Görsə eşqin əzabın, biləcək görmək necədir. Ümidim çoxdan itib, vəfasız dönməyər geri. Gedən geri gəlməyi, bilmirəm dönmək necədir. Bu halımda mən hələ kömək də heç görməmişəm. Çoxuna göstərmişəm yardıma gəlmək necədir. Mən bunların sonunu düşünməmişdim heç zaman. Sevgi çoxdan tükənib. Bilirəm silmək necədir. Ömrümün dərdli anı çox olub, mən alışmışam. Sevgi də söylədi ki, dərdini çəkmək necədir. Ürəyim qəm içində səbəbkarı yaman gülür. Gün gələr göstərəcəm sevinclə gülmək necədir. Qəlbimə söz keçirən, əyilməyən qürurum var. Qürurum deyib mənə, sevgini yenmək necədir. Əzizin eşqi yaman, dəst götürün həyatından. Mən sizə söyləmişəm, bunları bilmək necədir.